Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın Qarabağ iqtisadi rayonunda faydalı yataqların qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası 14 gündür davam edir. Oxu24.com xəbər verir ki, dekabrın 12-sində səhər saatlarından başlayan aksiya ötən gecə boyu da davam edib. Etirazçılar gün ərzində olduğu kimi gecədən səhərədək davamlı şəkildə isti yer, isti çay və qidalarla təmin olunublar. Təhlükəsizlik qaydalarına yüksək səviyyədə əməl olunan aksiyada gecə boyu da heç bir insident baş verməyib. Həmişə olduğu kimi etirazçılar bu səhəri də Azərbaycan dövlət himnini səsləndirilməsi ilə açıblar. Daha sonra vətənpərvərlik ruhunda mahnılar ifa ediblər.